Amerika Birleşmiş Ştatları alimləri koronavirusun quru və soyuq iqlimə nisbətən isti və rütubətli hava şəraitində daha az sabit olduğunu aşkarlayıblar. Report xəbər verir ki, bu barədə Amerika Birleşmiş Ştatları prezidenti Donald Trump Ağ Evdə keçirdiyi mətbuat konferansının gedişatında bildirib. Biz hamımız günbəgün bu rəqib haqqında daha çox biləcəyik. Bizim Daxili Təhlükəsizlik Nazirliyimizin alimləri məruzə təqdim ediblər. Məruzədə virusun müxtəlif temperatur turlarda, iqlim şəraitində, səthlərdə özünü necə aparması bildirilir, Trump bildirib. Tədqiqatlar göstərdi ki, virus soyuq və quru mühitdə yaxşı, ilıq və rütubətli iqlimdə çox pis qalır. Amerika Birləşmiş Ştatları prezidenti deyib. Ağ Ev rəhbəri qeyd edib ki, koronavirus birbaşa günəş işığının təsirindən bir dəqiqə ərzində məhv olur. Xatırladaq ki, koronavirus infeksiyası ötən ilin dekabrında Çinin Wuhan şəhərində yayılıb.